Yəni ki, böyük ehtimalla, yəni ki, belə çıxır ki, inaqurasiya mərasiminə getməyəcəkdir və bununla da Rusiyanın bir tərəfdaş kimi narazılığını xüsusi olaraq bildirmək istəyir. Yəni fikirlər belədir. Nəzərə alsaq ki, Sayın Ərdoğanın inaqurasiya mərasimində iştirak edən Paşinyan Putinin inaqurasiya mərasimində iştirak etməyəcək. Deməli, burada alınan informasiyalar var ki, bu informasiyalar Paşinyanı ora getməkdən imtina etdirir. Yəni ki, bilirsiniz nə məsələlərdir? Bu ərəfədə, yəni bu inaqurasiya məsələsi mayın 7-sinə təyin olunanda və Paşinyanın ora dəvət olunması məsələsində xüsusi olaraq bir sərtlik nümayiş etdiriləcəyi Putin tərəfindən Rusiya politologları da, şərhçiləri də, hətta Ermənistanda olan politologlar da qeyd edirlər ki, söhbətlər bu dəfə sərt olacaqdır. Və hətta fikirləşirlər ki, 7-sini ona görə təyin olunub ki, 8-ində Avrasiya İqtisadi İttifaqının yubiley günüdür və Ermənistan da dönəm başqanıdır, burada olacaqdır və 9-una da keçiriləcək bəzi gələn qonaqlar da 9-u qələbə günündə də iştirak edəcəklər. Belə bir məsələ vardır və gördüyünüz kimi Paşinyan yalnız 8-inə getmək fikrindədir. Bu isə Ermənistan-Rusiya münasibətlərini doğrudan da biraz da kəskinləşdirəcək. Amma gəlin açığı deyək ki, burada bu kəskinləşmə özünü nədə daha çox göstərəcəkdir faktiki olaraq? Yəni ki, Rusiya düzdür, kifayət dərəcədə müəyyən təsirləri var, iqtisadi cəhətdən, siyasi cəhətdən, hərbi cəhətdən də təsirləri var. Amma bu yaxın vaxtlarda, perspektivdə Rusiya-Ukrayna müharibəsinin daha gərgin bir vaxtında Ermənistanda hansı formada mümkündür? Mən elə gəlir ki, bax, son bizim dörd kəndlə əlaqədar olan ki, proseslər gedir və burada bu ixtişaşlar törədilir. Maksimum çalışırlar ki, bu son şans kimi dəyərləndirsinlər, amma məsələnin siyasi müstəviyə keçməsi bax, bu etirazların mümkün deyil. Bunu Rusiya özü də görür. Yəni, mən hesab edirəm ki, Rusiya xüsusi olaraq bir belə deyək ki, bu günlərdə, indiki şəkildə, yəni may ayında ən azı bu məsələyə xüsusi olaraq verə-verdə kəskin reaksiya verməyəcəkdir. Əlbəttə mümkündür. Mən bir məsələni də qeyd edim. Yadınızdadırsa, bu Rusiyanın belə deyək ki, sətiraltı və gizli informasiya ötürmələri var. Məsələni yadınızda salıb, Zelenskinin səfəri ilə bağlı yazdı, mümkün idi ki, Ermənistana gəlsin. Amma heç bir təsir və ilkin razılıq da verilmişdi. Amma birdən nə olsa bu məsələ tamamilə geri çəkildi. Deməli, Rusiyanın hansısa, yəni açıqlanmayan, ictimailəşməyən gizli təzyiq vasitələri də var. Ola bilsin ki, bundan yenə də istifadə etsinlər və bir də gördünüz ki, qərar verildi ki, Paşinyan da mayın 7-sində inaqurasiya mərasimində iştirak eləyəcəkdir. Amma doğrudan da 7-sində iştirak etmək, ardınca bir gecə qalmaq, hətta o gecə qalmaq məsələsini də Ermənistan mətbuatı xüsusi vurğulayırdı ki, deməli, dost ölkə saya bilər ki, yəni ki, orada iştirak edəcək. Mayın 8-ində iki tərəfli görüş gözlənilir və iki tərəfli görüş sərt ola bilər. Hər halda bu məsələlər Rusiya-Ermənistan münasibətlərini biraz da gərginləşdirə bilər. Yenə deyirəm, özünü hərbi istiqamətdə yox, daha çox belə deyək, iqtisadi cəhətdən bu və digər şəkildə təsirlər, təzyiqlər ola bilər. Başqa elə bir mən hesab edəmirəm ki, bir ciddi daxildəki qüvvələr, yəni ki, Rusiya yönümlü qüvvələrin Paşinyan hakimiyyətinə konkret olaraq onu hakimiyyətdən uzaqlaşdırmaq gücündə deyirlər. Bu cəhətdən heç belə də ki, Rusiyanın xüsusi bir dəstəyi yoxdur da hiss olunmur. Yəni ki, o daha doğrusu real olaraq təhlil edəndə görürsən ki, yoxdur. Əgər Paşinyan özü 2018-ci ildə inqilab yolundan hakimiyyətə gələndə bir xarici faktor varsa, arxasında qərb dayanırsa, indiki etirazçıların arxasında Rusiya dayanmır. Sadəcə olaraq Rusiya yönümlülər, Rusiya yönümlü keçmiş hakimiyyət müxalifət dayanır. Rusiyanın ona görə də son 3 il yarımda göstərdiyi təzyiqlər bu inaqurasiya mərasimindən də iştirak etməsə, yəni məsələni bir şərt şəkildə qoysaq ki, etməsə, mən hesab edirəm ki, xüsusi bir belə bir kəskinlik nümayiş etdirməyəcəkdir Rusiya.